İyulun 28-də Bakı Apellyasiya Məhkəməsində iqtisadçı Qubad İbadoğlu haqqında həbs qərarından verilmiş şikayətə baxılıb. Məhkəmə Nərimanov rayon məhkəməsinin qərarını qüvvədə saxladı. İttihamla bağlı münasibətini bildirdi ki, ittihamla yaxından uzaqdan heç bir əlaqəsi yoxdur. Tamamilə əsasızdır ittiham ona. Və xahiş etdi ki, qərar ləğv olunsun və dərhal azadlığa buraxılsın Qubad müəllim. Amma çox təəssüf ki, məhkəmə bizim şikayətimizi təmin eləmədi və Nərimanov rayon məhkəməsinin qərarı qüvvədə saxlanıldı. Şikayəti yenə də məhkəmədə bildirdi, telefon danışığı məsələsidir. Çox narahatdır anasından, o anası yaşlı qadındır və istəyir ki, o telefonla danışsın, hal-əhval soruşsun, bilmem, bəlkə də ürək-dirək versin. Bu çox önəmlidir onun üçün. Bir dənə telefon danışığından çox narahatdır, şikayət elədi. Telefon, çox xahiş elədi ki, telefon məsələsi həll olunsun. Hakim Mirzəli Abbasovun sədirliyi ilə keçirilən qapalı məhkəmə prosesində Qubad İbadoğlu saxta pul ittihamının tamamilə əsassız olduğunu bildirib. Deyib ki, Bakıya gələndə gömrükdən keçib, üzərində saxta pul olmayıb. Qubad bəyin belə gülünc, absurd ittihamla şərlənməsinə etiraz eləməliyik. Qubad bəyə və bütün siyasi məhbuslara azadlıq tələb eləməliyik və bunu bütün Azərbaycan xalqı eləməlidir siyasi mənsubiyyətlə asılı olmayaraq. Yəqin ki, irəliləyən günlərdə, həftələrdə Qubad bəyin həbsinə beynəlxalq rezonans artdıqca, onunla bağlı dünyanın aparıcı paytaxtlarından, beynəlxalq təşkilatlarından çağırışlar intensivləşdikcə və xüsusilə də artıq sanksiya məsələlərini gündəmə gətirirlər. Qubad bəylə bağlı həbs qərarını verən hakim, onunla bağlı işi aparan deməli istintaq orqanı təmsilçilərinə bağlı sanksiya çağırışları var. Bu çağırışlar yəqin ki, daha sistemli xarakter aldıqca Qubad bəyin azad olunmasının ehtimalını mən artacağını düşünürəm. Məhkəmə binası qarşısına xeyli sayda siyasətçi və ictimai fəallar yığışıblar. Mən belə düşünmürəm ki, bu həbslər kütləvi şəkildə davam edəcək. Amma istisna da deyil ki, Qubad bəydən sonra yenə kimlərsə həbs olunacaq. Çünki belə deyək də, hakimiyyətin müəyyən qırmızı xətləri var və hakimiyyət də hər zaman çalışıb ki, kim o xətləri keçsə, o adamı həbs etsinlər. Ukraynada müharibə gedir və mən düşünürəm ki, İlham Əliyev də post-Putin dönəminə hazırlaşır və hazırlığı sadəcə, məsələn, Qubad bəyin həbsi ilə deyil, həmçinin qanunvericiliyi öz maraqlarına uyğun dəyişməklə də, məsələn, media haqqında qanun, siyasi partiyalar haqqında qanunu göstərə bilərik. Bu qanunları da dəyişməklə post-Putin dönəminə hazırlıq görür. Və mən Qubad bəyin həbsini də məhz həmçinin post-Putinin dönəminə hazırlıq kimi dəyərləndirirəm. Qubad İbadoğlu iyulun 23-də həyat yoldaşı ilə birlikdə avtomobildə gedərkən Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Ertəsi gün iyulun 24-də Nərimanov rayon məhkəməsində onun barəsində ilkin istintaq dövrü üçün 3 ay 26 günlük həbs qəti imkan tədbiri seçilib. Apellyasiya şikayəti də həmin qərardan verilmişdi. Qubad İbadoğluya qarşı Cinayət Məcəlləsinin saxta pul və ya qiymətli kağızlar hazırlama, əldə etmə və ya satma mütəşəkkil dəstə tərəfindən törədildikdə maddəsi ilə ittiham irəli sürülüb. Beynəlxalq təşkilatlar və Azərbaycandakı ictimai fəallar həbsi siyasi sifariş hesab edirlər.